Kanalımı ve sizlere yepyeni videoda arkadaşlar. Like atıp abone olmayı unutmayın. Bir ve ise bir AVM dostluk masası yok. Geçək videomuza. Gördüyünüz kimi ürəklə gəldik. 1 vs 1, biraz əlim açılmayıb. İndi bir dəqiqə girdim. Görürsünüz ki, hələ çox da əlim açılmayıb da. Bir də video çox uzun olmasın deyə çox vaxt keçəcəm. Gördüyünüz kimi, ay da canım yoxdur, hə, var. Bir də ən zəhrəm getdiyim şey buz arxası vurmaqdır. Ay da vurdu yenə. Hə, bir də like atıb abunə olmanızı unutmayın. Hacaqda video gəlmir. Sizə bunu pis xəbər demək istəmirdim. Əgər bu video paylaşdıqdan sonra nə qədər dedim ya. Bu video paylaşdıktan sonra abunəm çox olmasa, like'lar da çox olmasa video kanalı dəyişmək üzərindəyəm. Bu qədər əziyyət çəkirəm, amma hələ də gözlədim ki, abunə atasınız, amma bu qədər video içində abunə olmursunuz. Əgər söz verirəm, abunə olsunuz, bu qədər də mən məktəbə gedirəm, eləyirəm, montaj sizlərə videosu qoymaq istəmirəm. Amma siz də like atıb abunə olmanızı unutmayın ki, mən də tez-tez videolar atım. Kanalı da amma demək istəmirdim. Ay da vurdu. Birin biri də bir xal alıb, bir xal mən. Oyuna çox da girmirdim. Hə. Yaxında yenə bir video gələcək. Amma siz dediyim kimi like atıb abunə olmayı unutmayın. Əgər harda idi o? Sözümün əvvəli harda idi? Axırda şey nə idi adı? Bu videodan sonra bəyəni, abunə az gəlsə hesabı verəcəm də, dostuma verəcəm. O da heç vaxt mən kimi video atan da də tez-tez. Ölüm eşşəyim ölmə, o da şey. Hətta ölüm eşşəyim ölmə, o da ildə bir dəfə atar, atmaz, özü də səssiz video atar da, səsli. Ona görə siz əgər bundan sonra abunə olub, like atıb bir bildirimləri açmayı unutmayın ki, belə videolar davamlı gəlsin. Əgər görsəm ki, 190 abunəyə siz görsəm əlinizdən gələni edirsiniz. Əvvəl kimi shorts videosu da paylaşmıram, amma axırıncı shorts videosu tutdu. Həqiqi zarafatı tutdu. Ona görə dediyim kimi biraz da xəstələnmişəm, səsim pis gələ bilər. Allah şəfa versin yazmanızı unutmayın. Like atıb abunə olmanızı unutmayın. İndi vay 3 deyə danışa-danışa özüm mən ekran arxasında danışa-danışa yaxşı oynamıram. Elə əlim oynayır, sizlə danışıram da. Fikrim, ağzım sizinlə danışır, əlim oynayır. İndi biraz montajda bəzi yerlərini kəsəcək. Kəsəcək deyəndə kəsəcəm də. Aa, canı yoxdur. Bu zarxa vurmadı. Bir də burada deyim ki, dostluq maçıdır da. Dostluq 1 vs 1 AVM odasında. Deməyim izləyicilərimləndir və yaxud ona belə də dostumdur da. Dost. Dost kimi maçdır da. Mən bu udaram, o mənə udar. Problem yoxdur. Video qoyacağam. Sizlər üçün tez-tez video gəlsin deyə. Yenə dediyim kimi like atıp abunə olmanızı unutmayın. Belə videolar davamlı gəlsin. İnşallah yeni videola qarşınızda olacağam yenə. Hələ bir dənə də videom var. Hələ montaj eləmişəm. Azca qalıb da. Bu elədim. Dedim elə birinci bu atım, sonra montajda atım. Bir də sizə söz vermişdim. Üzrlü sayın. Elmas xaçlama videosu. Əslində o video çəkmişəm. Əgər o video silməmişəmsə, indi bura qoyacağam. Ürəklər, o silmişəmsə, əgər qoymamışam, qoymayacağam. Əgər silməmişəmsə, qoyacağam. Şey, nə idi adı? Mən onu nə qədər elədim, özü hədi şeysə çıxardanmadım. Cəmi 2 elmasım çatmadı. İkinci elmasım gəldim, gəldim 699-a ilişdim. Çıxardanmadım. Amma çoxlu elmas xərclədim, amma yenə də o kafa of çıxardanmadım deyə orada çox da xışıltı düşmüşdü həm də. O kəsmək çox iş aparırdı da. İnşallah o video silinməsə qoyaram, silinsə də vəssalam da. Amma bunu biz video var, söz verirəm, o tez bir zamanda qoyacağam. YouTube'a bu videodan sonra mən dediyim kimi şərtlər abunə olub like atsınız, bildirimləri açsınız. İnşallah 1-2 günə, ən uzağı 1-2 gün yox. Bir həftəyə zada o video və ya bir həftədə yox, elə 3 günə, 4 günə o video qarşınızdayam o videonu. Oo, buz arxası. Yenə dediyim kimi indi like atıp abunə olmanızı unutmayın, belə videolar gəlsin. Bir də buyuru yeniləndə yeni sezon gəldi. Kahraman idim. Sonra altına düşdüm, planetə düşdüm, bilmirəm. Axırı indi kahramana az qalmışam. Kahraman videosu gələcək inşallah, o deyirəm bir yaxdan. Amma tez bir zamanda qəşə-qəşə videolarım gələcək. Amma siz də bəyənib like atıp abunə olsunuz tez bir zamanda. İnşallah. Baxaq da nə varıq. Mən də canlı açmıram ki YouTube'da. Bəlkə bu gün axşam açdım. İndi deyəsən ki, montaj həm montaj ağırlığı var, həm şey ağırlığı var. Nə idi adı? Ekranın YouTube videonun ekran şəkili var. Çoxdur deyə ona görə tez-tez video atamıram. Hələ ki 4-4-dür, baxaq da. Hə, indi bir dənə yenə dediyim kimi like atıp abunə olmanızı unutmayın. Belə videolar davamlı gəlsin, həvəsim də artsın. İndi görürsünüz, ha, ən zəhləm getdiyim budur ki, dostumun, dostum deyəndə çox yaxın dostdur, amma belə də tanıyıram da. Ən çox buz qoyur da, ən zəhləm getdiyim şey budur da. Nə qədər buz qoyarlar ha. Bildik də buz nə qədər qoyarlar. Bəlkə də əslində bu mənə 4-1 zad tutardı mən bu. Bu çox buz qoydu deyə mənə 4 bərabərə getdi. Məsələn, buz arxası burada elədi, ona görə 4-4-ə getdi, amma problem yoxdur, ürəklər. Canlar. Hə, başqa nə deyim, hə, bulama. Hə. Hə, bir dənə like ataq, yenə abunə olaq. Burada buradan vurduq. Vəssalam 5-4 boyaq bizdə. Like atıp abunə olmanızı unutmayın. Sağ olun.